Avtomobilin qeydiyyat nişanında çip mütləq olmalıdırmı? Daha əvvəllər əldə olunan və keyfiyyətini qoruyub saxlamış çipsiz qeydiyyat nişanlarına görə sürücü cərimələnə bilərmi? Sürücülər mütləq şəkildə nömrəni dəyişdirməlidirmi? Avtosferaz bildirir ki, qeydiyyat nişanlarının standartında çipin vacib olması göstərilməyib. Yeni qeydiyyat nişanlarında ölkənin adını bildirən AZ hərfləri çipin üzərində yazıldığı üçün, həmin çip yerindən qoparsa o zaman yol polisə məkdaşı sürücünü cərimələyə bilər. Lakin əvvəlki qeydiyyat nişanlarındakı çipin olmamasına görə sürücü məsuliyyətə cəlb edilə bilməz və nömrənin yenisi ilə əvəz olunması tələb edilə bilməz. Nərmin Əkbər, Avtosferaz.